5-ci element yenidən efirdə od, su, hava və torpaq məhz onun axtarışında olacaq. Uşaqlar, mən çox fikirləşdim. Bugünkü qonaqla mən tək bacarmayacağım. Siz daha təcrübəlisiniz. Mənim ustadım onun da, mənə öyrədin. İşim gücüm qutarım. Başım ağrıyır. Sənə də işin var, Fariz. O dəqiqə hara qaçırsa, mən sizə pul verməyə də hazıram. Ya, cavan oğlansa, kim nə deyir ki? Mən sən kömək eləməyə hazıram. Spazmaldon sağ olsun, baş ağrım da keçdi. İşi Fariz, canın sağ olsun, işlərimi sabah həll eləyərəm, əlbəttə. Müasir və torpaq kimi dözümlü Fariz İlyasov. Hələ çox var. Sən deməmiş, həm nə mən deyirəm onu elə? Sual vermək yeridir, sualı burada mən verəm, sən yox. Neçə idi, yadımdan çıxdı. Təzdən başlayırıq. 1, 2, 3... Diqqətli və su qədər saf, Ranar Musayev. Rəqibi qorxuzmaq üçün əsas vahiməli qışqırmaq lazımdır. İndi davay sən. Davay, davay, qorxuz məni, qorxuz. Hiya! Ədə, manız kimi qışqır demədim, idmançı kimi, davay, davay! Hiya! Belə. Kiya! Bildin? Davay! Oydu. Dumançısan, davay. Hiya! Zəhrimar! Qoy yataqda nə xəbərdir? Ciddi və hava kimi dəyişkən Hüsniyə Məhərrəmova. Bax, bundan elə istifadə edirsən ki, hop, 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 rəqib sənə yaxınlaşa bilməsin, bildin? Hı, ala, hə? Hərib şibə oğlanı kişi oldu, hə, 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 hə. Bəs indi neyin yəni? İdmanda əsasən qaçmaq qabiliyyətidir, qaç! Tələbkar və od kimi istiqanlı Kamilə Babayeva. Hazırsız? Onda getdik! Beşinci element axtarışında başlayırıq. Arigato. Hər bir döyüşün fəlsəfəsi olduğu üçün hər bir insanın da bir məqsədi olmalıdır. Güc onu işlətmək üçün deyil, müdafiə olunmaq üçündür. Hər vaxtınız xeyir olsun, xanımlar və cənablar. Nirin Sağlamlıq və Gözəllik Mərkəzinin baş sponsorluğu ilə eləcə də Art Construction sponsorluğu ilə bugün biz yenə də tatamiya çıxmağa hazırıq növbəti qonağımızla. O tək bizim dördümüzə qarşı. Amma nəticə qol gücünə yox deyənlərə görə hesablanacaq. Əslində, bugünkü qəhrəmanımız artıq bütün ünsürlərin öhdəsindən uğurla gəlib. Onun şöhrəti ölkəmizdən uzaqlarda da dillər əzbəridir. Vətənimizin idman olimpində sönməyən bir ulduz tək parlayan bu insan nümunəvi idmançı adını qazanıb. Onun dərəcə və adlarından çəkinmədən verilişimizə dəvət edib, Ryderini soruşduq. Görün, o nə dedi və görün, biz Ryder'a necə əməl etdik. Bu dəfə 5-ci elementdə qonağın adını sirr saxlamaq istəyirdik.
Amma Kama bu şəkillərlə bizim istəyimizi ürəyimizdə qoydu. Belə Rider çoxdan da olmur da uşaqlar. Sən bir meyvə səbətinə bax. Bəh, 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 yumurta pomidor. Ay Faris, yaxşı da ayıbdır. Çəklişdən sonra yiyərsən də. Və sponsorumuz Nirin broşürləri. Budur, yenicə, isti-isti, 5 qat dünya çempionu olmuş Rafael Ağayev studiyamızın kəndarından daxil olur içəri. Şəkilinə baxır. Fikirləşir ki, görəsən bir zərbiyə sındıra bilərəm, ya yox. Çempionluqdan Rafaelə təkcə qızıl medal yox. Barmağında kəsik və gözünün altında sızaq da qismət olub. Riderin də arzu elədiyi şirədən dadan Rafael üst tutur düz meydana. Xanımlar və cənablar, qarşılayın 5 qat dünya çempionu Rafael Ağayev. Təbrik edirik. Allah razı olsun. Ay. Xoş gəlmisiniz. Çox sağ olun. Sevincimiz o qədər çoxdur ki, buyurun siz gəlirsiniz. Əslində, keçəndən gözləyirik sizi. Demək ki, qismət bu iləymiş. Yox, Hüsniyə? Hə, çox gözləyirdik və yaxşı oldu ki, elə belə hadisədən sonra siz bizim qonağımız oldunuz. Həm danışmağa mövzumuz çox olacaq, həm də ki, ümumiyyətlə mən bir məsələn deyim, idmançılarımız çoxdur, hamısı yaxşıdır, qonaqlarımız da olublar çoxu. Amma sizin qədər mən pozitiv feedbacklər, təəssüratlar heç kəsdən eşitməmişəm və hər zaman eşidirəm ki, Rafaelin yəni ölkə üçün gələcəkdə perspektiv, yəni onda olan potensial, perspektiva, istedad heç kəsdə yoxdur da. Rafael bilir, dəhşətdir. Doğrudan eləsiz? Doğrudan elə deyəndə ki, artıq siz hər şey dediniz, amma bunu dildə demək asandır. O təbəqəyə gəlmək üçün, yəni idman sahəsində demək olar 31 yaşım var, ömrümün 6 yaşımdan mən bu idmandayam. İlk addımlarımı Sumqayıt şəhərində başlamışam və sonra 9 yaşımdan Füzuli Musayevin rəhbərliyi altında komandaya çağırılmışam. 1997-ci ildə də yığma komandaya çağırılmışam və indiyənə qədər də olsun. Bəli, bütün bunlar haqqında əslində ətraflı bugün danışacağıq. Çünki bugün həm üzümüzdə güllər açır, həm içimizdə güllər açır. Çünki təkcə, yəni bu sizin öz qələbəniz deyildi. Bu bütün Azərbaycan xalqının qələbəsi idi, belə deyək. Həqiqətən də sizin əvəzinizə hər birimiz çox ürəkdən sevinirik. Və istərdim ki, elə söhbətimizə başlamazdan öncə mən rubrikamı təqdim edeyim. 60 saniyə ərzində sizin haqqınızda Google-dan topladığım məlumatları çatdırmağa çalışım. Sonra isə söhbətimizi elə bunun ardınca davam etdirək. Olarmı? Vaxt getdi. Ağayev Rafael Mahiroğlu 4 mart 1985-ci ildə Sumqayıt şəhərində anadan olub. Atasının yolu ilə gedərək 7 yaşından futbolla, eyni zamanda ilk məşqçisi Rafael Məmmədov məktəbində karate ilə məşğul olmağa başlayıb. İlk məşqçisi onda karateyə qarşı böyük sevgi oyada bilmiş. Ona ilk vərdiş və bacarıqları aşılamışdı. İlk milli yarışlarda iştirak etməklə o diqqəti cəlb etmiş və Füzuli Musayevin rəhbərliyi altında respublikanın ən məşhur idman klublarından biri olan Budokanda məşq etməyə dəvət almışdı. Rafael artıq ilk respublika çempionatında bütün rəqibləri üzərində inamlı qələbə qazanaraq Milli Karate Federasiyasının prezidenti Yaşar Bəşirovun diqqətini cəlb edə bilmişdi. O, beynəlxalq yarışlarda ilk dəfə olaraq milli yığma komandanın tərkibində 1997-ci ildə Macaristanda keçirilən açıq dünya kubokunda iştirak etmişdi. Növbəti il o, İngiltərənin açıq çempionatının qalibi olmuş və bundan sonra heç bir yarışdan medalsız geri qayıtmamışdı. Rafael Ağayev karate ilə məşğul olmağı 7 yaşında başlayıb. Bruce Lee'nin lent yazılarını seyr etmək Rafaeli ruhlandırırdı. Bəli, həmçinin də 2003-cü ildə 21 nömrəli orta məktəb bitirdikdən sonra Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının tək mübarizlik fakültəsinə daxil olmuş. 2007-ci ildə oranın güləşmə və onun metodikası karate üzrə məşhur müəllim ixtisası üzrə bitirmişdi. O qədər çoxdur ki, onun haqqında məlumat. Əslində, mən bunları doğrudan heç oxumaqla bitirə bilməzdim. Rafael, 30-dan çox, çox zəngindir. Yəni, 5 qat dünya çempionu, 10 qat Avropa çempionu, şöhrət ordenli bir idmançı. Maşallah, 31 yaşda bütün bu hadisələr artıq sənin həyatında baş verib. Bundan sonra hədəf nədir? Bundan sonra nə istəyir Rafael həyatında? İşte gör, əslində, Avropa dünya medallarım ola bilər, 30 say olsun. Çünki gənc yaşda çox, məsələn... İtiraz etmirsən sən medal. Yo, buyurun, mən də özümü istəyirəm çempion kimi hiss edirəm. Saxtı, qurbandır. Yəni, doğrudan da medalların sayı çoxdur, amma məndə bir
xüsusiyyət var ki, idmançıda xarakter deyilən bir şey var. Yəni çox idmançı, yəni heç bir idmançının ünvanına hansısa bir sözü demək istəmirəm, amma çox idmançı var ki, elə dünyanın özündə də ki, çempion olandan sonra qayıdırlar, bir ay, iki ay istirahat edirlər və nisbətən idmançıda boşalma gedir. Amma məndə bu xarakteri yaxşıdır ki, hansı ki, məsələn, 3 gündür, 3 gün keçdi yarışdan sonra artıq mən yığma komandaya çağrıldım, çağrılmadım, özüm başlayıram məşqlərimi davam eləməyə. Çünki bilirəm ki, mənə finalda məğlub olan idmançı artıq mənim disklərimi və mənim taktikamı, mənim hər bir şeyimi izləyir ki, mənə qalib gəlsin. Ona görə də demək olar ki, birinciliyimin səbəbi düzdür, Allaha qurban olum, kömək olur, amma ilk növbədə mənim öz ağlımın və ürəyimin, istədiyimin və xarakterimin səbəbidir. Rafael, siz studiyaya daxil olan kimi istəyirdim sizi bir əllə təbrik edeyim, amma gördüm ki, əlinizdə nəsə problem var. Nədir o elə? Yeri gəlmişkən, əlimdə doğrudan da bu travma çoxdandır, düzdür. Bu əlimdəki şiş 2005-ci ildəndir, Avropa çempionatında olub və yeni bir travmam var. Düzdür, ürək əsası olmasa da çox böyük travmadır. Amma yəni, inşallah, bu son dəfə bu travmadır? Son dəfə, bəli, 3 gündür ki, belə olub. Artıq həkimlər baxıb, indi qərar verəcəklər. Ola bilsin, əməliyyat oldum və barmağımda sınıq var, onda əməliyyat olmalı. Və bir balaca gözümdə yəni qopma var, inşallah həkimlərimiz sağ olsun. Əsas odur ki, məşqdə əzilək, yəni ona dözmək olar. Əsas, amma qızıl medal olandan sonra himimizi dünyada səsləndirəndə bunlar hamısı yaddan çıxır. Elə mən də veriliş ərzində gələn kimi, yəni gözünün altındakı zədəni gördüm, təfərrüatlarını veriliş ərzində danışdı. Amma biz ona verilişin sonunda hər zaman olduğu kimi, bütün qonaqlarımıza təqdim etdiyimiz kimi Nirin Sağlamlıq və Gözəllik Mərkəzindən hədiyə paketimizi verdik. Düşünürəm ki, ora tək gözəllik yox, eyni zamanda sağlamlıq mərkəzi olduğundan Rafael həmin o xırda balaca döyüş zamanı aldığı zədələri çox rahatlıqla Nirin Sağlamlıq və Gözəllik Mərkəzində aradan qaldıra bilər. Həmin o yeni gətirilmiş müasir texnologiyaların sayəsində. Doğrudan da bütün peşəkar idman növləri hamısı travmalı olur. İstənilən idman növündə, ələr xüsusdə əlbəttə ki, döyüş növlərində. Bax, biz elə danışırıq, 30-dan çox medal, orada qalib, burada qalib. Heç olub ki, uduzmusuz? Mən deməli 1997-ci ildə ilk dəfə yəni yığma komandaya çağrılandı, getmişdim. Heç kim bizi orada tanımırdı. Orada məğlub olmuşdum. Ondan sonra yəni vətənə bilirsiniz necə sırf medalsız qayıtmağım 1-2 dəfə olub. Yəni 24 il ərzində ikinci yerim olub, üçüncü yerim olub, amma sırf medalsız qayıtmağım cəmi 2-3 dəfə olub. Mənə bilirsiniz nəyə görə maraqlıdır? Mənə elə gəlir ki, idmançılar nəinki fiziki, həm də ruhən güclü olmalıdırlar da. Misal üçün, idmanı bir kənara qoysaq, show biznesi götürsək, insanlar var ki, nəyisə uğuru əldə edirlər, sonra ondan sonra bir boşluq olanda və yaxud uduzanda, özümüz də görmüşük də, çox böyük stres keçirilir, depresiya, hətta ümumiyyətlə həyatdan, belə deyək də, yaradıcılıqdan itirlər. İdmançı da, çünki axı hər zaman təsəvvür edirəm, qalib ol, qalib ol, qalib ol, onu axı bir psixoloji olaraq da qəbul etmək lazımdır ki, birdən uduzduz. O mənada, yəni, gərək güclü olur. Siz çox düzgün vurguladınız. Çünki biz də siz ki, insanları, biz robot deyilik, biz də udub uduza bilərik. Amma profesional idmançı udub və uduzmağı bacarmalıdır. Çünki elə idmançı var ki, uduzur, əlcəyini yerə vurur və yaxud taxır, onu yerə vurur, söhür, hakimləri çıxır. Bu elə bilir ki, yaxşı bir şeydir. Əslində, bu yaxşı bir şeydir. Çünki hakimlər bunları bir kinolenti olaraq yazır öz yaddaşına və gələcək döyüşlərində prinsipə getmək olmaz. Amma əsas olur ki, insan əgər doğrudan da iskrini deyirəm də, yəni ürəkdən, səmimi ürəkdən istəyərsə, hər şeyə nail ola bilər. Amma heç niyə mənə elə gəlir ki, Rafael üçün artıq qorxusu yoxdur. O qədər uğurları var ki, bundan sonra bir dəfə, nə bilim, xırda bir şeydə, heç o epizodik də olsa yadda qalmayacaq. Artıq o qədər peşəkardır ki, heç olmayacaq. Adətən başlayanda olur. Kamal xanım, əslində sözləri yağla bağlan kəsləm, amma həqiqətən əslində elə bizə yəni, nabarot təsiri var. Profesional idmançı, məsələn, 5 dəfə dünya çempionsan, 5 dəfə Avropasa və yaxud Olimpiya çempion olursan, artıq səni bütün dünya. Bütün dünya izləyir ki, görək bu idmançı necə olacaq. Ona görə də məsuliyyət çox böyük olur üstümüzdə. Belə çıxır ki, biz hazırda dünyanın ən məğlub edilməz şəxsi ilə üz-üzə oturmuşuq. Yəni, sizi döyə biləcək heç kim yoxdur dünyada. Yox, mən döyə biləcək. Çox böyük adamdır. Gəl baxaq görək. Bəlkə dalaşasan? Yox, dalaşmağa ehtiyac yoxdur. Bizə qonaqlar üçün ya. Ümumiyyətlə bizə idmançı qonağımız gələndə Hüsniyə çalışır ki, onları döydürsün qonağımıza.
Döyəcək deyəndə bizdə döymək olmur, bizdə udmaq və uduzmaq olur. Bəli, əlbəttə ki, zarafat. Bilirəm, zarafat kimi də qəbul edirəm, Allah sizdən razı olsun. Olur, uduzduğum günlər də olur. Çünki bir insan yuxarıdan aşağı düşməsə, yuxarı çıxa bilməz. Bəli. Yəni, uşaq vaxtı söyləmişdiniz ki, bəs Bruce Lee-nin lent yazılarına baxmışsınız, yəni onu örnək almışsınız özünüzə. Bəs böyüyəndə Bruce Lee-nin uğurlarını keçə bildinizmi? Özüm yarışa, məsələn, Bruce Lee yarış vuruşmuyub, sırf doğrudan da cəld olub, elə şeylər eləyib ki, onu bu dəqiqə heç biz də eləyə bilmərik yeri gələndə. Amma özümü kiməsə baxıb oxşatmamışam, bəlkə də o xarakterdə məndə çox böyüdü. Çünki o vaxtlar Aleksandr Biamonti var idi, anası erməni, atası fransuz, dünyada bir nömrəli karateçi idi. Mənim də onda 16 yaşım var idi, o vaxt disk yox idi. Atamla birlikdə kasetə baxırdım onun döyüşlərinə və atama söz vermişdim ki, inşallah qismət olsa mən bunu udacam. Çünki onu 9 il dalbadal heç kim udmadı. Onda da mən balaca 19 yaşında uşaq idim, heç kim tanımırdı məni və Avropa çempionatının finalında görüşdük və 3-0 hesabı ilə qələbə qazandım. Və vətənə, bəli, yəni heç kim gözləmirdi. Amma vətənə qayıdandan sonra 5 ay sonra bilirdim ki, Sumqayı şəhərində qalan. Dedim, evə məktub gəlim. Nəsə açdım, gördüm ki, bu bizim dillə deyil. Nəsə ingilis dilində. Belə bu da lətdirdim ki, həmən Aleksandr Biamonti məni döyüşə dəvət edir və deyir ki, mən sənə, yəni, gözlənilmədən uzunmuşam da, belə bir şey ola bilməz. Hə, yəni, revanşa çağırdı və mən bunu qəbul elədim. Yollandım Fransaya vətənə və vətənində 2 dəfə onu məğlub edəmdən sonra. Doğrudan da, yəni sözümün yaxşı mənasında hər bir Allah müğənnilərimizin canı sağlısı, hər bir müğənninin elə bir mahnısı olur ki, ondan partladır. Yəni belə deyəndə, məndə də yəni şəxsən o döyüşdən sonra artıq həm özüm profesionallaşma getdi, özümə uverinli, yəni özümə inam çox oldu və dünya tərəfindən, Avropa tərəfindən başladım sevilməyə və ondan sonra biz də partladıq. Yaxşı tanışırsınız. Çox yaxşı, ləzzət eləyir. Bəzən idmançılar həqiqətən o qədər qələbələr qazanırlar ki və artıq məğlubiyyəti həzm edə bilmirlər. Yəqin ki, o zaman da elə olub və yenidən Rafaeli döyüş meydanına dəvət edib onun rəqibi. Amma məğlub olandan sonra, iki qat məğlubiyyətdən sonra artıq başa düşüb ki, artıq meydan onun meydanı deyil. Daha güclülər var, gəlir, yetişir. Məğlubiyyəti də qəbul etmək lazımdır. Bu sonuncu Rio Olimpiadasını götürürsə, orada o qədər gözəl belə anları olmuşdu şov tərəfdən də. Uduzan adamlar belə gülməli oynayırdılar, sonra Manqolstanın təmsilçiləri güləşdə çox belə bir oyun çıxartmışdılar. Və idmançıların, mənim çox sevdiyim bir şey vardı, idmançıların hərəsinin bir də hərəkəti var. Udanda nə bilim, futbolda bir maykasını qaldırır başına, biri nə bilim. Belə şeylərdə delirlər. Sevgilisi də səhər oradan isvarıcı göndərir. Sizdə var elə bir. Ola bilər hansısa bir son görüşümdə, final görüşümdə. Yo, orada yarışda deyiləm, orada nəyisə başa salıram. Yox, belə. Orada döyüşə hazıram, döyüşə çıxmağa. Elə bir şeylər olur, amma həmişə heç kimi yuxarıdan aşağı baxmamışam. Həm həyatda, həm idmanda. Çünki idman da özü bir həyatdır. Həmişə udandan sonra rəqibimin əlin qaldırıram birlikdə və müəlliminlə görüşəm hörmət mənasında. Belə olur. Sevincimi öz içimdə. Bax, ona görə də çörəyi tapırsan. Ayısa, özdə qara çörək. Mənim də ağlıma şey gəldi. Yuli Qusmanın filmində siz hətta balaca bir rolə çəkildiniz. Bəli. Bu elə həmin o uşaqlıqdan, Bruce Lee-yə sevgidən yaranan bir his deyildi ki, filmdə çəkilmək. Və Yuli Qusmanın filmində balaca epizodik roldə çəkildiniz, amma döyüşçülərin başında gedən biri kimi. Ondan sonra bir maraq yaranmadı ki, filmlərdə çəkilmək. Nə bilim, əgər artıq mən idman arenasında nömrə bir brilliantamsa, özü də qara brilliant. Və nəyə görə də mən bu film sahəsində nömrə bir oğlan olmuyum? Amma yoxdur, sən inanmayacağım, ha, sən miyə? Yox, həqiqi, doğrudan istəmişəm ki, həmişə uşaqlıqdan da iki insanların istəkləri çox olur, amma arzuları az olur. İstəmişəm həmişə İli futbol komandası, İtalyan Juventus komandası oynayım, İli kinolara çəkliyim. Düzdür, bir böyük belə təklif gəlməyib, çünki, amma düşünürəm ki, ya elə dünənlərə bir təklif gəlib kino barəsində, film barəsində. İndi sabahları görüşəcəm, görək, qismət Allahdan görək, bəlkə ayağımız yüngül oldu. Amma böyük məmnuniyyətlə yaxşı olarsa çəkilərəm. Niyə bu futbol dediniz, Juventus komandası və s. Fariz oxuyanda demişdi ki, uşaqlıqda həm futbolda məşğul oldu, sən də paralel olaraq deyəsən karateydə, amma görünür, sonda karateni seçdiniz. Nədən? Niyə görə futbolu sevmişəm? Həm, çünki futbol elə bir idman növüdür ki, onu hər birimiz oğlanlar, yəni qızlar da oynayır, amma oğlanlar hər birimiz uşaqlıqda oynayırıq. Hətta o Aleksandr Biamonti 2004-cü ildə udandan sonra futbola qayıtmaq istədim, amma elə oldu ki,
Yəqin ki, bunu seçdim. Bəlkə futbolçu olsaydım, düzdür, indi Messi, Ronaldo olmayacaqdım, amma karate də bir dənə yəmsə, bunu bəhs edəyəm. Bu futboldan danışmışkən, özü necə azərkeşsən bir tamaşaçı kimi? Yəni, bir var, sənə bütün dünya azərkeş deyilir, oyunlarını izləyir. Özür ki, Bayet kanalının ulduzusan da, yəni bunu artıq hamı bilir ki, haçan Bayet kanalını çevirirsən, Rafael orada parıldayır. Haçan çevirirsən, film çəkilirlər, tapbatara bütün günü. Yəni, gün istənilən vaxtıma sən deyirəm, mərcə, gir Bayet'i çevir. Bilim, mən bildim sən hansı telekanala baxırsan. Mənə maraqlıdır, bəs sən özün necə azərkeşsən və Azərbaycan futbol komandalarından kimi azərkeşlik edirsən? Dünyadan da kimi? Dünyadan da öz yerində, bizimkilərdə. Emosiyalarım filan nedir? Baxıram. Azərbaycanda baxıram. Qarabağın oyununa baxıram. Qəbələnin və Sumqayıt oyunlarına baxıram. Amma daha böyük həvəsim, yəni sözün düzün deyən insanam mən, dünya futboluna baxıram. İtaliya komandasına 1994-cü ildən baxıram. Həm də Juventusa. Necə əsəbləşirəm də, deyirəm də, gülürəm də. Bilirsiniz, ucuzanda mənim komandam, dostlarım mesaj yazanda telefonu 1-2 saatlik söndürürəm. Acıq verməsinlər deyə. Bəyək biz filmlərdən danışdıq. Rafael, amma sizi son zamanlar reklamlarda da görürük. Demək olar ki, hansı, necə Baret kanalına Kamilə baxır. Mən də yerli kanallarımıza baxmağı çox sevirəm, çünki... Hiç olunur ki. Bəli. Və hansı kanala çevirmirsən, orada reklamlarda Rafael Ağayevı göstərirlər. Bu nə idi? Bu sadəcə maraq idi və yaxud da maddi tərəfdən sizin marağınız var idi? Yox, maddi tərəfdən o elə də maraqlandırmıyor. Yəni, xoruz yox idi, səhər açılmayacaqdır. Belə bir məsələ. Amma ki, həvəsim var. Həvəsim var. Reklamlara var, filmlərə var. Belə həvəsim var. Hətta Bayetdən bu günləri baxdım, filmə də yapmışmışam Bayetdən. Bayet Deyərdim ki, elə bir məqamda biz reklamlara çıxaq ki, bəlkə orada da Rafael Ağayevı görə bilirik. Bəlkə orada Bayet görə. Gəlin, baxaq. Nirin Sağlamlıq və Gözəllik Mərkəzinin baş sponsorluğu ilə eləcə də Ark Construction-ın sponsorluğu ilə 5-ci element davam edir. Qonağımız Rafael Ağayev və sözü verirəm Baret kanalının pərəstişkarı, tamaşaçısı Kamilə Babayev. Əslində, Baret kanalının pərəstişkarı deyiləm. Hələ bir neçə il bundan əvvəl dostlarımızın bir kafası vardı, orada toplaşırdıq həmişə. Bir gün siz koridorla keçəndə mənim yoldaşım sizi gördü, yerindən tullandı ki, Kama, bilirsən, bu əfsanə buradadır. Böyle, ay kim, Kama, bəs sən necə belə elə? Yəni, onda elə mənə söyləmişdi ki, o Bayet kanalı, ondan sonra artıq evdə, yəni oradan İbrahimdən qaynaqlandı Bayet kanalı və bilirdim ki, bütün nə varsa orada göstərilir və elə bayaqları bura gəlməzdən əvvəl yenə də yeni film çəkilib də sizin haqqınızda. Bəli, yeri gəlmişdən yeni film çəkilib, siz danışın filmə. Həyatım barəmdə, çünki orada üzr istəyən valideynlərim də, qardaşlarım, müəllimlərim. Uşaqlıq fotolarınızı da gördüyü orada. Bəli, həmən o Aleksandr Biamonta fransız idmançıya qədər gedib müsahibə götürüblər. Nə gözəl. Və çox gözəldir, hələ özüm baxmamışam. Çünki internetə dünənləri bıraxıblar, hələ baxmamışam. Çox gözəldir. Mən biləni 23-yarım saat arasındadır, amma çox gözəl çəkiblər. Yenə də ruslar çəkiblər. Sizə də çox sağ olunuram ki, siz də hamıdan qabaq iş Yemək vaxtı yandırmışam uşaqlar, baxın, baxın, baxışa baxın, uşaqlar, baxın, görün necə başını qaldırdı, var da bu uşaqda belə ulduzluğa, belə parıldamağa meyil var da. Niyə də olmasın, bax, əgər işində bu insan peşəkardırsa və işinin ulduzudursa, qoy elə rəqamları da çəkilsin, filmləri də çəkilsin, biz də baxaq, belə qürur deyə fəxr edək. Hətta nəinki bizim, xarici qoy rəqamları da qoy çəkilsin, onların kanallarını da göstərsə, bizə deyək ki, bəli, bizim yerlimiz, həm yerlimiz. Yox, sual yaddan çıxartmaya, mən belə haşiyadan çıxarım, geri qayıdıram. Bilmirəm, rahatsız yüməndən yoxsa yox. Nə qədər cəmiyyətdə uğurlu, işıqlı insanlar çox olsa, onun işıqı saçılır da, yəni oradan işıq bir az gəlir sənin üstü və sənin işıqın gəlir mən tərəfə. Mənim işıqım gedir operatorlar tərəfə. O tərəfə getirdi. Mənim öz işıqım var. Öz işıqı var, öz işıqı çoxdur, hə, buyur, indi işıqlı Farizinin sualına keçək. Bəli, belə bir sual vermək istəyərdim ki, ümumiyyətlə, indiki zaman əsr yaxşı idmançı üçün ideal fürsətdir. Çünki idmançı əziyyət çəkir, yəni məşqlər keçirir, yəni bu sahəni dərindən öyrənir və gedir xaricdə ringlərdə yarışır, bayrağı qaldırır yüksəklərə, özü də sevinir, bütün xalqı da sevindirir, amma bununla yanaşı həm də qəşən hədiyələrlə qazanır, yəni onun feedback-ı olur, yəni geri dönüşü olur, yaxşı qazanc da əldə edə bilir.
Bəli. Və mənə maraqlıdır ki, ümumiyyətlə siz başlayan zaman idmana belə şərait var idimi? Yəni həm idmançıya, həm də idmana bu qədər böyük diqqət var idimi və idmana gəlir mənbəyi kimi baxmaq olarmı? İlk növbədə idmana yazılanda mənim 7 yaşım var idi. Ən birinci mən o dərəcə düşüncəli və həyatı başa düşmürdüm. Sadəcə olaraq dalaşmağı çox sevmişəm, hədsiz dərəcədə. Bir neçə illərdən sonra artıq desə gəlir kimi baxanda mən bu karateyə qısa və konkret deyim, işimi baxmıram. Karate mənim həyatımdır. Yəni, mən özümü karatedə qıraq, yəni görə bilmirəm. Belə gəlir kimi baxmıram, amma əziyyətimizi hər zaman dəyər verirlər, bəs, sağ olsunlar. İş kimi Aycan. Baxmasanız, bu sizə kifayət qədər maddi təminat edirmi bu sizin hobiniz, belə deyək? Hobbi deyəndə ki, hobbi deyir ki, həyatım. Yəni, mən durum kəsədikən, üz gözümü yumum, gedim, məsələn, işə pul qazan. Yəni, mən buna pul kimi baxmıram. Bəs bu qədər travma alırsınız. Bayaq da göstərdiniz ki, əlinizdə nə qədər travma var və hətta bir travma sizin sol qolunuzun işləməyini artıq şübhə altında qoyub. Siz dediniz ki, sabah biləcəksiniz ki, həkim sizə nə xəbər elədi. Əgər bu travma olsa, deməli, siz artıq idmanı davam edə bilməyəcəksiniz. Bilirsiniz, bu günləri aldığım məlumata görə həkimlər dedi ki, yəni tam qərar baxandan sonra dedilər ki, əməliyyat eləyə bilərik. Ora nəsə dəmirlər qoya bilərik, amma 100%-lıq deyə bilmərik ki, sənin əlin işləyəcək-işləməyəcək hərəkət barəsində. Ona görə də riskə girmək istəməm, çünki hələ idmandayam. Ola bilər, indi hansısa bir ağrılarla, hansısa bir iynələrlə bir qədər əlim düzəlsin. Çünki 2000, ən azından öz fikrimdə 2000, Allah Taala güc versin, 2020-ci il olimpiadasını istəyirəm. Nəinki iştirak eləmək. Həqiqətən orada çempion olmaq istəyirəm. Elə olandan sonra da bu verilişdə yalnızda olmaq istəyirəm. Yalnız deyək, hələ bir yerdə dördür. Amma ən azı bezdirəcəm sizi. Amma siz özünüzü ümumiyyətlə düşünüb sığortalanmışsınız ki, yəni ki, Allah göstərməsin, sabah hansısa bir travma alsanız, idmanda öz fəaliyyətinizi davam etdirə bilməsəniz, neyəcəksiniz? Neyəcəm? Yəni, plan deyəndə hal-hazırda əlimi hansısa bir dünyada ölkəyə uzatsam, yığma baş məhdi kimi oradayım. Mənim, məsələn, tək karate idman növündən də, yəni, seminar verirəm. Dünyada, Avropada, məsələn, gələn ay 5 dənə seminarım var. Bəs burada var tələbələriniz? Burada tələbələrim yoxdur hal-hazırda. Çox Instagram səhifəmdə çox yazırlar ki, bəs uşağı qoymaq istəyir yanımıza valideynlər. Birbaşa yeri gəlmişdən, hələ ki, məşq etmirəm, amma fikrim var. Çünki qabaqda çox güclü yarışlarım var, ona görə iki yerə bölünmək istəmirəm. Bir müəllim kimi tələbələrinizə nə məsləhət verirsiniz? Yəni, nə vacibdir idmançı üçün? İdmançı üçün demək olar, çox şey vacibdir. Düşünürəm ki, Rafaelin özü də məşqçi olanda bir çox gənclərimiz, balacalar, hər halda Rafaeldən ilhamlanıb və gələcəyin qara brilliantları olmağı bacaracaqlar. Hərə öz işində, məsələn, müğənnə oturduq, müğənnəyə çox şey, məsələn, soyuq su içmək olmaz. İdmançı üçün də çox bir şey lazımdır. Azərbaycan sadəcə bir toya gedir yaxınmazın, yarışa yaxın, hamı yeyir, içir, oynayır, Rafael gedir, heç nə oturub, çay içirlər. Yalan danışmayın, mən sizi dostumuz, ortaq dostumuz Şahinin toyunda görmüşəm. Şahinin toyunda, bəs mən yemeyim kimin toyunda yiyeyim. İnanmazsınız, Rafael toyun əvvəlindən axınacan rəqs meydançasından keçmədi, su axırdı. Su axırı, bəs təki gedirir, onu ilə. Dedim, mən yanımda oturan dostlarıma dedim ki, uşaqlar, bir də Rafaelə baxın, necə bağışlayın, əlbəttə ki, dəli kimi oynayır. Dedim ki, bu elə bir ki, döyüşür, bu rəqsə bərzəmə. Doğrudan da, Şahin. Adam qorxurda çıxıb ora rəqs eləmək. Rana, sən deyəsən, şir ürəyim sənə bu günləri. Oturursan, Şahin Atamovdan, həm bizim dünya çempionumuzdur, Avropa çempionumuzdur, yığma komandanın kapitanıdır. Onu da salamlarımı, bütün məşq yoldaşlarımı salamlarımı yetirirəm. Doğrudan da elə bir moment olur ki, sözünüzü hamı yeyir, yəni biz yeyə bilmirik. Çünki çəki məsələsi var. Amma buna baxmayaraq, qarşınızda reklam olmasın deyəni, qazlı qara su var. Bu, bilirsiniz, xamilyondur. Hər reklamdan bir rəng edər ki. Axı, çox ziyanlıdır söylüyor. Mən də ondan ötürə ölürəm. Yəni, çalışıram tərgidim, amma çox sevirəm. Yox, bacı, siz çalışıram tərgidim, amma çox sevirsiniz. Siz mənə deyin, siz niyə görə içirsiniz?
Mən deyim sizə nəyə görə içirəm. Çünki mən anadan olandan şirin şey yemirəm, şəkər qəbul eləmirəm və bədən tələb eləyəndə mən gedirəm ondan yana. Sən anadan olanda o içki var idi ki. Yəni deyir ki, şəkər qəbul edir. Eramızdan əvvəl ondan içmirəm. Yox, sözün əslində mənim, amma mən şirini də yeyənəm. Amma mən hər yeməkdən sonra sadə ax su içəndə mən elə bil ki, doymuram. Məşqçi və idmançı, siz söylədiniz ki, yəni müəyyən bir vaxtdan sonra məşqçi kimi də fəaliyyətə başlayacaqsınız və hətta bu dəqiqə əlimi sallasam, yəni bütün dünya dövlətlərində yaxşı yəni, mənada bəli, atqaz olmaz. Yaxşı mənada artıq, hə, yəni qələbələrdə qələbə daha çox kimə aidiyyəti var? Məşqçiyə yoxsa idmançıya? İdmançı qalib gəldi. Bu pay daha çox kimin öhdəsinə düşür və əgər onu bölsək, nə qədər faizlə bu düşür məşqçiyə, nə qədər faizlə bu düşür qalib idmançıya? Mən deyərdim ki, məncə buna məşqçi başqa cür cavab verər, necə? İdmançı başqa cür cavab verər, hətta. Amma o kişi belə məşqçinlə müəllimin arasına girməmək üçün bu qələbə düşür vətənimizə. Yəni belə cavab verim ki, yəni elə deyirəm. Amma belə 50-50-yə bölmək olar. 50-50-yə bölmək olar. Və mən yenə də indi şahid oldum, Rafael danışır ki, idmançı üçün ağıl çox vacibdir. Ağıl onda sayılmır ki, Balzakın 24 tomunda yazılan bütün əsərləri oxusun. Ağıl ondadır ki, bax, Rafaeldə məntiq var da, adi o özü bir ağıldandır. Amma mən bugün istəyirəm Kamilənin rolunu özümə götürüb, sentimental suallara keçib, ağlamaq barəsində suallara. Bilirdim, özü qızardım. Aklıma gələcəyim. Axıda özümüzü oxşatdıq. Ötən verilişlərdən birindən sonra, ümumiyyətlisiyə çox sentimentallaşıb, deyəsən. Mən bir sənə niyə o sualı verirəm ki, mən onu elə verəcəm ki, burada heç kəs ağlamayacaq da, Kamilə amma onu versə, indi anadan faiz ağlayacaq. Gəl sənə təqdim altında o sualı. Kamilə artıq gözləriniz olur. Mən hazıram. Bu sonuncu dünya çempionatında siz qalib gələndə, ananızla telefonla danışanda, ilk olaraq desin təbrik eləyəndə göz yaşlarınızı saxlaya bilməmişdiniz. Bəs bir idmançı kimi, hər zaman udan kimi, bəs fikirləşmədiniz ki, bunu baxıb deyirlər, sonra deməyəcəklər, bu mama uşağıdır, bu qədər oyun udub, manası ilə danışır, ağlayır. İndi bir dənə gələcək yumruq sənə, mən yaxın oturmuşam. Bilirsiniz, o deyir, mama uşağıdır, onu yəni, mən eşitmədən kimsə oğlan xeylağı deyə bilər. Yəni, hamının biz 20 yaşımda, 18 yaşımda elə bir şeylər saçım zarımızın edirdilər, saçı belə reaksiya verirdim. Amma indi sadəcə 31 yaşım var, kim nə deyir desin, hər şey göz qabağındadır. Çox şeylər deyə bilərlər, hansı bir insan həyatının ən gözəl anında anası ilə bölüşüb ağlamaz. Onlar olmasa Rafaelin burada izi tozu olmazdı. Ona görə mən həmişə aləmi, necə ki, hamımız, mən də aləmi üstün tuturam. O ki, ağlayanlar, çünki elə şeylər var ki, pərdə arxasında, efirdə görürlər, Rafael belə giyindir, Rafael saçın belə uzadı və yaxud başqa bir idmançı. Belədir, Rafael özün, məni tanımayacaq, mən Rafael özündən razıdır. Kim nə deyir desin, mən normal qəbul edirəm. Pismə də danışanda, yaxşıma da danışanda mən normal qəbul edirəm. Çünki o yaxşı, pis insanlar olmasa, biz yaxşı insanlar bu həyatla bilinməzik. Ümumiyyətlə, mən deyərdim ki, Səndə də var, sən bizə ağladacaq var burada. Sən mənə yol açdın. Yəni, burada danışdıq ki, ailəsiz, yəni birinci növbədə həyatda ailəmizdir, hamımız üçün yəni bu belədir. Mənə maraqlıdır ki, yarışlarda qalib olandan sonra ilk paylaşmaq istədiyiniz şəxs, ilk adam kimdir? O həmən an. Anam sonra adam. Çox prijivat edirlər, elə bir an olub ki... Maraqlıdır, döyüşə baxanda efirdə nə reaksiya keçirilər? Elə bir an olub ki, mən döyüşəndə anam sistemdə uzanım. Yəni sistem... Mən davamı o maraq. Belə olur, elə moment olur, elə moment olur ki, mən deyirəm, gedirəm seminara, gizlincə gedib yarış vuruşub gəlirəm. Nənə fikir eləməsin. Ona görə də həmişə qalib olmağı, ilk bölümdə ailəm üçün, mənim elə Azərbaycan xalqımda mənim ailəmdir. Ancaq vətən üçün edirik ki, bunu reklam üçün demirəm. Bunu yəni ürəyimlə nəyə keçirsə onu demirəm. Çünki mən bunu dedim, demədim onsuz da, mən həmən Rafaeləm. İnsanda çox böyük bir əzm, həyata sevgi, özünə hörmət olmalıdır ki, bütün bunların öhdəsindən gələ biləsən. Yəni, bu fenomenal bir haldır ki, 31 yaşında artıq sən dəfələrlə dünya çempionu, Avropa çempionu, şöhrət ordenına layiq görüləsən. Yəni, bu təqdirə layiq və fəxr elinəsi bir Azərbaycanlıdır, bir elə oğludur. Bəli, ümumiyyətlə, bu yaradılış belədir ki, qız uşaqları hər zaman ataya, oğlan uşaqları isə anaya doğru yönəlik olur və ana
yəni oğlan övladlarının toxunulmaz olan bir nöqtəsidir. Ora toxunanda artıq istər-istəməz o göz yaşları da axacaq və sair kövrələcək də. Bunu siz başa düşə bilməzsiniz. Amma sizin oğlunuz böyüyəndə başa düşəcək. Sənə baxanda çox başa düşürəm. Bəli. Bax, Rafael da danışanda söylədi ki, ailədən çox idmanla yəni məşğul olurdu. Zamanını çox hissəsini idmana ayırır. Bəs bir il öncə də siz ailə qurmusunuz. 4 ay 5 il. Aha, çox gözəl. Xoşbəxtlik arzulayırıq sizə. Subaylar. Allah sonuncan etsin. Bəs maraqlıdır. Yəni bu 4 aylıq sürəcdə də yəqin ki idmanda məşqlərinizi davam etdirirsiniz ki, gedirsiniz bu cür uğurlar da qazanırsınız, qayıdırsınız. Ailəniz sizi qısqanmır idmana? Yox, niyə görə ailəm məni qısqansın? Çünki ailə qurmamışdan bir-birimizi tanıyanda hamı bilib ki, mən idmanla məşğulam. Yəni, idman özü bir pis işdir ki, nəyəsə qısqansın. Yəni, orada başqa bir şey yoxdur qısqanmalı. İstər-istəməz xanımlar istəyirlər ki, daha çox diqqət göstərilsin onlara. Əlbəttə ki, o bizim özümüzə qalıb, biz kişilərin, biz oğlanların özünə qalıb ki, xanım əlbəttə ki, diqqət olmalıdır. Çox incə məxluqlar, çox gözəl ailəmiz var, xoşbəxtəm. İnşallah gələcəkdə balamız olar, Allah qoysa, o da bizdən güclü karakteris olar. İnşallah. Hüsniyə bayaq soruşdu ki, dedi, bizim hər idmançıların ümumiyyətlə hansısa bir belə fişkası olur da, əl mühərəkəti və yaxud da nəsə. Rafaildə nəsə belə bir şey yadıma düşmür, amma mənə elə gəlir ki, Rafaildin fişkası onun o yumorlu, burada daha çox belə ciddi danışır, ciddi görsənir. Amma əslində çox zarafatçı bir insandır. Çox səmimidir, həssizlərəcə. Hətta bir intervyusuna baxmışam, Şahinlə intervyu verəndə. Yəni, ona baxıb sadəcə qırılıb gülmək lazımdır da. Yaxşıdır. Valla, orada biabır oldum, sözü kəsəm, niyə görə biz... Əslində, hə, idmançını biabır edəcək bir intervyu idi, amma çox... 2018-ci ildə finaldayıq Şahinlə mən dünya çempionatında. 2012-ci ildə. Hə, mən Fransa'da. Gələcəyə. Udarlar deyək. Yok, baba. Təsir verir. Deməli, 2012-ci ildə Fransa'da dünya çempionatında finaldayıq. Bir gün qalıb finala və bizə dedilər ki, danışmaq. Mən Şahin, maşallah, rus dilində də laf superdir. İngilizcə də bir amcı. Mən bab şey, noləm, ingiliscə. Hə, 3 dəfə yazılmışam ingilis dili kursuna, 3-cü dərsdən qaçmışam. İndi müəllimləm söhür mən orada. Hə, yəni, bizə deyirlər ki, bu kanal, Fransanın kanalında gedəcək. Nə danışsaz, Fransanın kanalında verəcəklər, onu da qutaracaq. Deməli, iki idmançı durub kameranın önündə intervyu verir. Biz də durmuşuq Azərbaycanda. Ağzımıza elə danışdıq. Allah, bir avr elədi. Onu bir də səhər ayda ki, verirlər. Yox, yox, mənə elə gəlir ki, orada xatırlayıramsa belə bir şeydir. Deməli, Şahinlə Rafael durublar kameranın önündə intervyu verirlər və orada yarışma gedir. Bunlar intervyu verir və yarışmada baxış verənlərin söhüşlə komment verirlər öz aralarında. Mən intervyunu davam edirlər. Orada nə baş verir, onunla reaksiya verirlər və davam edir. Çox gülməli bir videodur. Məncə onu... Mən hətta onu Facebook səhifəmdə bölüşmüşdüm. Çox gözəl qoşsun. Yazdım ki, Şahin, neyinə dəyiriz? Adamın sənə yanında bir paxır işi olmasın, Rana. Özündə müqayyət ol. Çünki el aləmə bir abur edəcək. Yox, yəni, mənə elə gəlir ki, bəlkə də o sizin, o ikivizin o dostluğudur belə birləşəndə, elə bil ki, aləm dəyir bir-birinə. Ümumiyyətlə, əvvəl. Özdəki xarici görünüşünüzdən də çox belə oxşarlığınız var. Elə bil ki, ikiz qardaşsınız. Əvvəllər daha çox oxşadırdılar. Bir dəfə Hələ Şahin gildəyəm, Şahinə maması mənə dedi, Şahin bura gələdə olub, elə bir moment olub, biz doğrudan da çox yaxınıq, dostluq, qardaşıq, Allah bizi daha da yaxın eləsin. Bəs bayaq dediniz ki, saçınızı kəstiniz, nəyə görə bu imici dəyişdiniz? Hamısınız Rafael Ağayev artıq o imiclə sizi... Amma mən belə xoşdur. Mən də belə xoşdur. Amma mən xoşdur. Deyə belə. Kimin necə xoş, nəyə belədir? Uzun saçlı biraz fərqli idi də. Deyəsən, xoşma gəldi ya. Bəs burada? Uzun pauza ilə baxdım. Sən də baxaq, Fari, sən də deyəsən, bu variant daha çox. Uzundur. Çox uzundur. Məncə, burada artıq qısa variantdadır, çünki əvvəl lab uzundur. Yox, burada uzundur. Mən özümü görmürəm də indi. Sadəcə olaraq uzundur. Çox uzun saxladım, biraz yoruldum. Onu biraz qısa elədim. Hər cür yaraşır, qəhrəman. Allah razı olsun. Olanımız budur. Yaxşıdır. Gəlin, mən təklif edirəm reklamlara ayarılaq. Daha sonra davam edirik də mövzumuz. Nirin Sağlamlıq və Gözəllik Mərkəzinin baş sponsorluğu Art Construction-ın sponsorluğu ilə 5-ci elmə davam edir və qonağımız 5K dünya çempionu Rafael Ağayevdir. Rafael, biz sizinlə çox maraqlı söhbət edirik. Həqiqətən də zövq alırıq bu söhbətdən. İnanıram ki, söhbətimiz elə bu zövqlə də davam edəcək. İzləyicilərimiz də yəqin ki, maraqlı bizi izləyirlər və biz sizin məğlub edilməliyik.
məğlub edilməzliyinizdən danışdıq. Söylədik ki, ringdə həqiqətən də sizi məğlub etmək mümkün deyil. Bəs maraqlıdır, ümumiyyətlə, ringdən kənara çıxsaq, həyatda Rafael Ağayev kimdən və yaxud da ki, nədən qorxur? Allahdan başqa. Yəni, qorxunuz nədir bugünkü gündə? Elə bir şey qorxu yoxdur, amma ilandan zaten belə şeylərdən qorxuram. İlandan qorxuram, tutan itdən qorxuram, tutan itlərdən qorxuram. Belə elə bir böyük bir şey yoxdur. Heyvanlardan qorxursunuz. Yəni ilandır, itdir. Çox qəribədir ki, bütün idmançılarda bu fobiya var. Yadındadırsa Ford Bayard'da gələn idmançılar anketdə yazırdılar ki, ilandan qorxuram, qurtdan qorxuram. Uşaq vaxtı deyəsən, ilandan çox cümurlar üstünüzə. Bax, doğrudan indi yaxşı mövzuya toxundur Anarda. Ford Bayard'da çoxlu idmançılar iştirak edir, amma nə qədər qorxuları var idi onlar. Ən sürəklisi Şahindir, pişikdən qorxur. Doğrudan. Məhli başlı pişikdən qorxur. Şahinə məncə eşidəndə ki, sıçanlarla nəsə orada oyunu olacaq, gəlin düşürdü, yalvarırdı dağımı, sıçı qurban olur, sıçanlar olmasın, sıçanlar olmasın. Yəni bu qorxunun səbəbi nədir? Bəlkə uşaq vaxtı belə bir travma yaşamışsınız, yəni... Yox, elə bir travma düşünürsə. Olur da, itlər gəlir cümur uşağın üstünə. Şahinin yəqin sağlıq olur, amma mən yenə də qorxumuram. Mən üstümü üç dəfə... İndi bildir, Şahinin yəqin sağlıqdır, bir şey dişdi. Bulab o Hitchcock-un filmlərdə bənzədi. Yox, hələ bir şey olmayıb ki, sırf qorxum, amma belə nipir yatmıyor da, yəni sözün əsl mənasında. Amma belə uşaqlıqdan nəyə qarşı belə qorxum olub qaranlıqda yatmağa. Həmişə evin koridorun və yaxud hansısa bir otağın işinin yanıq qoyurduq. İndiyənə qədər yəni elə qoyuram, cüzi işıq düşməsə yata bilməm, ürəyim sıxılır. Məncə belə qorxuların səbəbi bilirsiniz nədir? Yəni qaranlıq olanda deyirlər, o nağılı danışaq, xoxan gələcək, nə bilim, sənin torbaya qoyub aparacaq. O vaxtdan uşaqlar yazırlar, belə aldadırlar, sonra da Yəni, şuuraltı olaraq belə bir qorxu formalaşmağa başlayır. Heç də səhv etmirəm, Rafael Ağayevın axşamlar Xoxandan qorxmağını. Xoxan özü qorxan. Xoxan ora gidən. Sabah mənə görəmdə qorxur, gidim namaz. Yox, elə bir şey yoxdur. Mən çəkindiyim odur, yəni qaranlıqda yata bilmirəm, ürəyim sıxılır. Hansısa bir işıq düşməli ki, yata bilmirəm. Maraqlı idi ki, bu boyda döyüşlərdən qalib çıxan bir insan, güclü bir insan itdən ilandan qorxur. Yaxşıdır da, itdən ilandan adam qorxar. Sual vermək istəyirdim, fikirləşdim ki, bu Xoxan söhbətindən sonra yeri yoxdur. Yox, yox, səmimi sual verməz. Xoxanla bağla, get suala. Yox, deyilə. Onda sənə bir tərə təlim kursu keçim. Denən ki, Xoxanı qoyaq bir qırağa, mənim isə sualım başqa mövzudadır. Hə, yaxşı. Xoxanı qoyaq bir qırağa, mənim isə sualım başqa mövzudadır. Bax, mənim maraqlıdır ki, Rafael Azərbaycanda idman sahəsində olan problem, hansı problemlərdən çəkinmədən danışa bilər? Bir də bir də qurban sistemə başa düşmədim sualı. İndi idman sahəsi düzdür, çox inkişaf edir, yaxşıdır, amma hər halda problemlər də var da. Düzdür, biraz çəkinirlər danışmağa deməyə problemlər də. Yox, mən heç nədən, yəni doğrudan da çəkinməm, qorxmuram, səmimi insanam, deyib gülənəm, düzdür, qıraqdan mənə deyirlər ki, sən çox qorxulu adam oxşudan, amma əslində elə deyil, nə varsa onu deyirəm, hər bir şey deyə bilərəm. Yəni problemlər hər bir ailədə olduğu kimi hər yerdə problem var. Ad çəkməyəcəm, mənim elə bir travmam var idi ki, mən yaxınlaşdım, dedim ki, mənim belə böyük bir travmam var. Mənə yəni iynə lazım idi mənə, onu da yəni o qədər pul eləmirdi, sadəcə oradan qayıtlar ki, sən ucuyu bizi bezdirmirsən. Yəni, hə, elə şeylər olur, yəni hər bir ailədə söz, yaxşını deyəndə pisi də demək lazımdır ki, qoy çəkilsinlər, bilsinlər. Yəni, əlbəttə ki, aradan qalsın, elə bir şeylər olub. Bezdirmirsən nə mənada? Yəni ki, artıq bunu yəni siz iynə istəməyinizin kapriz kimi qəbul etdilər. Necə, deyirəm, necə başa düşürsünüz, elə deyirlər, başa düşün. Çünki doğrudan da o söz məni tutmuşdu. Hətta bir neçə müddət özüm-özümə yəni incilik oldum. Başa düşmədim ki, mən hələ dünyada bir nömrəli idmançı gedirəmsə, mən bunu deyirəmsə, mənə bu cavabı verirlərsə, gör, belə yazıq çıxmasın bizim başqa uşaqlarımız. Yəni, neyin yerlər? Elə bir momentlər olub ki, biz illərlə yəni, maaş almamışıq. Amma elə momentlər də olub ki, şükürlər olsun, möhtərəm prezidentimiz ev də verib, maşın da verib. Belə bir şey, elə bir şey, qorxu bir şeyim yoxdur. Yox, hamı sizin bilir, qorxun yox, yox hamı da bilir ki, sözün əsl mənasında da, əsl mənasında da heç vaxt heç nədən çəkinməmişəm. Federasiyada da, iclasda da nəyədən narazı olmuşamsa birbaşa demişəm. Nəinki telekanallardan birbaşa özlərinə demişəm ki, bu
mən xoş deyil, budur, budur. Siz deməli özünüzə aldığınız və yaxud sifariş edirsiniz, hə? Bütün bu aksesuarları idmançı. Şəxsən məndə əlbəttə ki, onların fərqi çoxdur. Acizə elə dünyada 3-4 dənə 3-4 dənə firma var ki, onları icazə verirlər. Onlar olmasa yarışı buraxmırlar. Hə. Lap şey yadıma düşdü. Formula 1 yarışları. Orada da maşına gəlirlər, neçəsə saniyə verirlər, tez dəyişsin, dəyişmədisə yarışdan çıxır və orada da dünyanın ən bahalı, yəni ləvazimatlar istifadə olunur. Yəni görürsünüz, idmançımız həqiqətən də ulduz statuslu olurdu. Öz rayderi var, öz tələbləri var. Heç belə də olmalıdır da aralarda. Başqa cür ola bilməz axı. Rəfəl, ümumiyyətlə bu illər ərzində idman sahəsində sizin fəaliyyətinizin ən pik nöqtəsi nə oldu? Mən necə deyirlər, bir Azərbaycan Rafael kimi, Azərbaycan vətəndaşı kimi fəxr edirəm ki, mən 5-ci dəfə, 4-cü dəfə olmuşdum və 5-ci dəfə öz rekordumu qıraraq və dünyada bir nömrəli karateyə seçildim və yeri gəlmişdə bunu da qeyd eləmək istəyirəm ki, bu K hərfi uzun illər, yəni 10 ildən 14 il arasında ən uzun müddətli yaxşı idmançıya layiq görülmüşəm. Bu özü də mənim üçün böyük bir şeydir. Bəli. Bu, mənim üçün də özü böyük bir şeydir, amma mən bununla idmanı saxlamaq istəmirəm və bunlar necə gözəl təqdim olunur, gözəl görsən ekran qarşısında və bundan sonra da gücümü bir yerə yığıb yenə də xalqımızı, sizi, ailəmi, dostlarımı sevindirəcəm. Məncə bunu elə Kamilənin qabağına qoyaq, belə Nə istəyir? Kamilə, Kamilə. Elə Kamilə demişkən, verilişin müəyyən hissəsi, efir rejissorumuz belə bir söz işlətdi ki, deyilənə görə Yaponiyada karate dərslərini sizin fəndlərinizləmi, yoxsa sizin dediklərinizləmi, yoxsa keçdiklərinizləmi başlayırlar? Xayyam yaradı bə sualı. Mən sizə belə bir söz deyim də, nəinki Yaponiyada, ümumiyyətlə dünyada çox yerlərə dəvət olun, seminar deyəndə, yəni yollanıram, 2 günlük dərs deyirəm, sadəcə və Yaponlar karate Yaponiyada yaranır. Yəni kökü Yaponiyada olur. Bugünkü gündə də ki, nömrə 1-2-3-lükdə onlar vurur. Onlar mənə dəvət edir ki, gəl bizə karatedən dərsdir. Çalışıram ki, Azərbaycanda necə doğulmuşam, başa çatmışam, bütün qələbəmi hələ Azərbaycanda da davam edir. Wow, doğrudan çox təəccübləndim mən onu eşidəndə. Çünki təsəvvür edin ki, uşaq vaxtı Rafael Bruce Lee-nin videolarına baxıb, onu özünə, belə deyək də, ondan ilhamlanıb, ideal seçib və onun kimi olmaq istəyib. Amma böyüyəndə, hətta onun vətənində gedib seminarlar deyib, dərslər keçib, və o vətəndə şagirdlər yetişdirməyə, döyüşçülər yetişdirməyə başlayıb. Bu, həqiqətən də yəni, super bir məqamdır. Mənim də bir dənə sualım var. 2 dənə. O qədim Yunan miflərində vardı. Əhilesova Pitada ilə Rusca, bilməyəm Azərbaycanca necədir. Onun o çox güclü biri olur, amma bir dənə zəif yeri olur, o da dabanıdır. Orada mıqbatanda o ölmüşdü deyəsən. Saçlarında kimidir? Bilməm, onların hərəsinin bir dənə yeri var idi, amma elə də söz qaldı. Bəs Rafaelin ən belə elə zəif yeri var? Mənim elə bir zəif yerim olsa da, onu demərəm, çünki yerin də qulağı var. Azərbaycanca deyiz, xaricidə başa düşməyəcəkdir. Bəlkə özüm mənə hazırlaşdırmaq. Elə qəşəmə başlayacaq. Elə yayallar ki, o dəqiqə. Bəs beynəlxalq yarışmalarda necə, məsələn, başqa ölkələrin komandaları da gəlir ora? Aha. Onların arasında olurmu belə intriqalar? Yəni, olur, əlbəttə ki, olur, amma mən sizə bir məsəl deyim ki, idmanı deməyəcəm. Elə idman növü var ki, hal-hazırda Azərbaycanda böyük insandırlar. Yəni 20-30 yaşları var, yer üstündə dalaşırlar. Bir-birini vururlar, bir-birinə yəni ki, xoş olmayan sözlər deyirlər, amma bunlar hamısı balaca problemlərdir. Əgər biz o balaca problemləri öz zalımızda, öz ailəmizdə çözə bilmiriksə, biz çempionluqdan danışa bilmərik. Yəni biraz intriqalardan danışdıq filan. Yəni bu sizin o məşhur ən bahalı maşın, avtomobil hədiyyəniz haqqında artıq hamı bilir də. 100 minli avtomobil haqqında artıq hamı hər kəs bilir. Bəs ondan əlavə ən bahalı sizə verilən hədiyə nə olub? Ondan bahalı mənə prezident tərəfindən şöhrət ördəli olub. Yəni ki, o məmsin ən yəni dəyərli, dəyərli. Amma belə götürəndə o başqa bir şeydir. O mövzuya qatmırıq hədiyə olaraq. Yəni ondan bahalı demirəm. Yəni bahalı hədiyə. Bahalı hədiyə ev olub məndə. Möhtərəm prezidentimiz tərəfindən, Manş tərəfindən ev olub. Sonra maşın olub, 2 dəfə Q7 olub. Elə qismət olub ki, martın 4-də hədiyyə eləyiblər. İkisi də ad günümdə olub. Ən böyükləri budur.
Ne güzel. Hediyelerimiz bol olsun. Həqiqətən də yəni bravo ki çəkinmədən hər şeyi açıqlayıb deyə bildi. Bəli, çoxları məsələn deməz, cəsarət etməz, gizli saxlayır. İndi bundan sonra hamı zəngib sizdən borc pul istəyəcək. Rafael, bir şey olmaz, pul borc verməsin. Ümumiyyətlə, bəyəxki mövzunun davamı olaraq istərdim soruşum ki, siz gündəlik həyatda öz gücünüzdən, bu peşəkar fəndlərin bir sahibi kimi, bunların hamısından istifadə edirsinizmi? Yəni ki, gündəlik həyatınızda hansısa bir davalarda iştirak edirsinizmi? Bax, baxın, belə deyim də, dava deyəndə mənim yaralı yerimdir. Mən çox davakar olmuşam. Ya, uşaqlıqdan düz 24-25 yaşa qədər. Çox dalaşmışam, hədsiz dalaşmışam. Şükürlər olsun ki, Allaha indi hamın qırağdan da bilirəm, eşidirəm də, özümə də deyirlər, yazırlar. Bunlar bir qırağa. Özüm özlüyümdə bilirəm ki, hal-hazırda artıq mənim dalaşan vaxtım deyil. Sadəcə, mənə bilirsiniz nə maraqlandırır? Hər halda siz də insansınız, siz də kimsə çox bərk əsəbləşdirə bilər. Mən əsəbləşirəm. Siz necə kontrol edirsiniz ki? Yəni ki, çünki sizin hər halda vurduğunuz zərbə məncə bir insanı söndürə bilər də. Tam yəni həyatdan, dünyadan dəyişdirə bilər. Başqa bir... Sadəcə, mənə maraqlıdır ki, bir idmançı əsəbləşəndə o əsəblər necə zərbəsini necə kontrol edir ki, o tərəfli olmasın? Ən çox əsəbləşən iki şeydə. İki şeydə... Ay, sağ olun. Biri... Şeydə, probkada. Xacda. Çox əsəbləşəm. Bir də ki, evə gedirəm. Subay vaxtı evə gedəndə mamam deyirdi ki, Rafael yiyirsən, mən də vəssalam vaxtlarım. Bir yiyirsən, deyirəm, yox, mama yemirəm, sağ ol, Allah razı olsun. İki dəqiqə keçirdi, yiyirsən, balam, yaxşı pişirmişəm. Ondan bir də ondan fikirləşirdim, evdə acıq edirdim, gedim. Bir manat azadır, dönər alıb yiyirdim. Bir də aralar üçün ən böyük problem uşaqların ac olmasıdır. Bu döyməkdən, döyülməkdən danışdıq. Bəs qadınlara qarşı necə? Qadınlara qarşı əl qaldırmaq, çox əsəbləşdirsə, o tıxdı xanda deyir, ha, əgər əsəbləşdirsəm səni, nəylə döyərsən məni? Yox, xanımlara qarşı artıq böyük insan hər şey gözəl başa düşürük. Xanımlar bizim yaxşı mənada başladılar. Allah onlar var eləsin, amma kişilər olmasa... Əlbəttə ki, Allah sizi var eləsin, bütün anaları, bacıları, qadınları, Allah sizə ömür versin. Rafael, idmançı olmasaydınız nə olardınız? Yəni, futbolçu da olmasaydınız, kim olardınız? Yəni, idman sahəsindən uzaq olsaydınız. Bir daha dünyaya gəlsəydiniz. Karateist olmasam, futbolçu olardım. Yox, idmanı yox. İdmanı yox. İdmanı yox. İdmanı yox. İdmanı yox. Yox, ayrı olmur. Vallahi, vallahi, heç nə mənim bacarığım yoxdur. İdmandan... Başqa, mənim heç bir baca... Mən divara mismar vura bilmirəm. Mismar vura bilmirəm. Mən vura bilmirəm. Yaxşı da kitab oxumaqdır. Kitab, yəni, oxumaqla aram yoxdur. Məsələn, sağ olsun, Allah da Allah mənə bu idmanı verir. Yoxsa indi Allah bilir, haradaydım. Yox, sözün doğru mənasında bacarığım yoxdur. Yox, mənə elə gəlir ki, Rafael burada yalan söylədi. Dedi ki, idman sahəsində olmasaydım, mən heç kim olardım. Xeyr, elə deyil, çünki hiss edirəm ki, onun içində o arzu var. Filmdə çəkilmək, nə bilim, aparıcılıq məncə hətta eləmək. Yəni, kinoaktor ola bilərdi, aparıcı ola bilərdi, hətta fotomodel ola bilərdi. Ona görə nəsə inanmağım gəlmədi. Amma çox gözəl danışıq qabiliyyəti var. Çox. Yəni ki, belə üzərində istəsəydi. Elə bilirəm ki, bir aparıcı ilə danışırıq. Yəni ki, dayanmaq yox, ilişmi. Mənim ki, eləməklər yox. Dublərsiz çəkirik. Maşallah siz hamınız. Amma ən çox hansınızı bəyənirsiniz? Zıralarla dostu vardı, hər halda. Deyim də, vallahi hərəmizin özünə gözəlliyi, danışıq tərzi biz var. Amma bir şey əladır ki, bəlkə mən heç bir verilişdə belə rahat və səmimi olmam. Səmimi oluram, amma doğrudan da mən, yəni, sizdən həm zövq alıram, həm də enerji alıram, necə deyərlər, yaxşı mənim. Qarşılıqlıdır. Uranara sualım var. Buyur. İndi deyəcək ki, sən Rafaeli döyə bilərsən. Sən sağ olun, görürüm də, yəndirsən. Yox, səni də döyə bilər də, döymüşük də. Yox. Bax, dostlarını çağırırsan da, bu bayaqdan Şahin deyir. Nə əcəb Şahini çağırmamışsan? Çağırıq, Şahin gələcək. Mən Şahini çağırmamışam, yox. Çünki mən hər dəfə dostlarım bura gəldi, başımı itin oyun açırsınız, mən daha tər gitmişəm. İndi artıq istəyən dostları gəlir, məsəl üçün Elşad Hüseyin gəldi, 5 dəqiqə oturdu, çayını içdi, qaçdı. Mən Elşad Hüseyin həyatımda birinci dəfə görürdüm, yəni onu deyim. Bu idmançılar yamançılığın adamları olurlar da, yəni belə sakit oturduğuna və qəşəng-qəşəng yağla, balla danışdığına baxmayın. Həm də idmançılar çılğın olurlar belə. Şir ürəkli insanlar olurlar. Bəli, xüsus da Rafael Ağayev. Bəli. Həyatda etdiyiniz ən böyük çılğınlıq nədir?
Çılgınlıq deyəndə qardaş, doğrudan da yəni deyim də belə deyib gülənəm, çox deyib gülənəm. Amma tanımadığım insanlarla münasibət qurmuram. Hansı ad gündən gedirəm, tanımıram, otururam, bilirəm ki, qulağıma səs gəlir və yaxud kimsə kiməsə deyir ki, bu nə bu adam oxşamır. Bu nə bit bu bundan fason. Yəni real da bu özündən razıdır. Yəni o qədər deyirlər ki, yəni ki əslində elə deyirəm, əgər bir insan insanı tanımadan onun barədə heç nə deyə bilməz, amma belə yoldaşlıq eləyəndən sonra kim hamı bilir ki, mən necə insanam. Ona görə də çılğınlıq oynamağı sevirəm. Çox oynayıram, amma verilişlərdə oynamıram. Həmişə bir təhər alacaqam ki, mənim ayağım ağrıyır, əlim ağrıyır. Hansı verilişdə siz oynadınız? O qədər də çılğınlıq deyil axı məncə. Yox, çılğınlıq, başqa çılğınlıq. Məsələn, belə bir şey, bax, oturursunuz dostlar arasında, ya da ki, özünüz tək başına, onu deyirsiniz, uy da, bunu mən nətər eləmişəm, hansı ağlına eləmişəm? Elə bir şeyim yoxdur, amma dostlarımın başına oynatmışam həmişə. Üstünə demişkən, o sual yaxşı sual idi. Hansı verilişin ağlına gəlib belə bir sizi oynatmaq? Olmuşdu, səhər verilişində olmuşdu deyəsən. Orada rəqs eləməyimi istəmişdilər. Mən də orada Rəsul Cunayevlə idim. Bir təhər başımı qaldırdım, Rəsul Cunayevi oynatdıq. Sağ olsun, Allah kömək olsun, mənə pakrobat elədi. Bu verilişdə söhbət Aksilvidən getmir, amma veriliş adamın ürəyincə olanda, yaxud əsasən də qonaq adamın ürəyincə olanda əlbəttə ki, daha ürəkdən iştirak edirsən. Çox maraqlı keçdi mənə veriliş, yorulmadım. Çox gözəl energetikası var idi bugün bizim qonağımızın. Darıxmadım verilişdə. Ölkə başçısı ilə prezidentimizlə görüşdün. Bəli. Şöhrət ordeni aldın. Bəli. Bu səndə nə kimi dəyişikliklər yaratdı içində? Bu görüş, bu təəssüratlar, özünün həyatda önəmin? Belə deyim də, biraz dala qayıdım. Çünki o vaxta qədər mən artıq möhtərəm prezidentimizlə 2-3 dəfə görüşmüşdüm. Amma bir şey mənim məsələ ağlımda qalıb. Deməli, Avropa oyunları idi. Möhtərəm prezidentimiz gəldi, harada ki biz qalırdıq. Deməli, 2-3 gün qalmış Avropa oyunlara. Prezidentimiz, möhtərəm prezidentimiz gəldi bütün idmançılarla görüşməyə və orada möhtərəm prezidentimiz gəldi, dedi, gəlin şəkil çəkdi. Atdım, atmaq istedim, gördüm yanında yeri yoxdur. Bütün uşaqlar maşallah olsun, hamısını deyilir. Gördüm, mən qırada qalmışam, öz dili ilə, özü qayıt dedi ki, Rafael, gəl yanıma şəkil çəkdirək. Yəni, bu hər bir adama qismət olunur, bu doğrudan da böyük bir şeydir və mən getdim və qayıt dedi ki, çempion ol, çempion ondan sonra bir dənə şəkil çəkdirək. Yəni, bu böyük mənim üçün əlbəttə ki, hər bir şeydir və elə bir qismət oldu ki, finala çıxdım və final döyüşümün anında 3-4 dəqiqə qalmış möhtərəm prezidentimiz gəldi və onun gözü önündə qalib gəldim, çox güclü rəqimə və evimizi səsləndirdim və yenidən görüşdük, şəkil çəkdirdik, qaldı. O mənim üçün nədir? Mənim üçün böyük məsuliyyət idi. Çünki özü üçün demişdi ki, mən sizdən qızıl medal gözləyirəm. Mən istəyirəm ki, nəinki bu yarışda, biz bildiyiniz kimi gələn İslam oyunlarıdır Azərbaycanda. Allah qoysa orada da çalışacaq ki, daha da çoxlu şəkil çəkdək. Yəni qalib olar. Nə gözəl. Maraqlıdır, idmançı kimi sizi tanıyırıq, hər kəs tanıyır, görür. Amma ki, sadə bir insan kimi də Rafael necədir? Nəyə qulaq asır, nəyi sevir, hobbisi nədir, hansı filmlərə baxır, kinonu sevirmi, kinoteatrə gedirmi? Bruce Lee çoxdan etdi. Bruce Lee Allah atasına rəhmət eləsin, sağ olsun ki, onun vasitəsilə düzdür atam və onun vasitəsilə gəlmişəm idmana. Çox gözəl sualdır. Nəyi sevirəm? Futbol bir nömrə. Baxmaq, oynamaq. Film. Rəqsi də sevirsiniz dostlar. Rəqsi də bir qədər, amma ən çox sevdiyim futboldur və filmləri çox izləyirəm. Hansı janrda? Hər bir janrda baxıram, demək olar. Ujasları və kəsmələri belə də sevirəm. Melodramalara baxırsınız. Hamısına baxıram. Türk filmlərinə də baxıram arada, yəni seriallara. Hansı seriala baxırsınız? Kara Sevda'ya baxıram. Ay, mən də baxıram Kara Sevda'ya. Bir də içəridə təzə başlayıb o kino, ona baxıram. Hə, ona baxıram. Sonra kriminal kinolara baxıram, bank yarmaq kinolarına baxıram. Belə şeylər. Musiqidənsə, caz, rockdan başqa hər bir şeyə qulaq asıram. Amma ən sevdiyim meyxanadır. Bu məqamda sizə bir şey söyləyim ki, dünən tək sizin müsahibələrinizi yox, mən eyni zamanda öz dostlarımı da çox sevirəm və onların da müsahibələrinə çox diqqətlə və həssas yanaşıram. Dünən saytların birində Hüsniyyənin müsahibəsini oxudum. Orada qəribə bir şeylə rastlaşdım ki, Kürdəxanlının bir bütün meyxanalarını əzbər bilirəm. Bəlkə biz də dinləyəcəyik. Telefonumuz Mabinlidir. Arxada yandım, heyecanlandım, yandımdan çıxdım.
Hə, bilir, mən də meyxananı çox sevirəm. Amma Roku da sevirəm, meyxananı da qulaq asam. Və bir şeyi də deyim, bunu da çox adam demir. Bəlkə dəyişməliyə sizindir. Siz ikimiz də meyxananı qalırsınız. Dünya şempiyonu ilə dəyişmə. Bir də nə vaxt ola bilər belə bir şey? Və mən misal üçün eşitmişdim ki, belə deyirlər ki, Vaqif Mustafazadə öz əsərlərini yazmamışdan qabaq, o da belə Bakılı, belə o adam, o havada böyüyən bir insan idi. Meyxanaya qulaq asırdı, oradan ilham götürürdü və gedirdi caz musiqilərini, əsərlərini yazdı. Əslində, ondan sonra çox insanlar meyxanaya sevmirlər, yəni yerli cəmaat çox sevir. Çünki meyxana elə bir sənətdir ki, bəlkə mənim üçün karatədən də çətindir. Mənim üçün yəni doğrudan da o bir istedad. Yalnız dinləyirsiniz yoxsa deməyi də bacarsınız? Yox, deməyi bacarmıram, amma dinləməyi çox sevirəm. Doğrudan da həm deyişməni, amma elə bir meyxana, yəni rəvayət dilirlər, rəvayətlər var ki, onlara qulaq asıram. Deyəndə denə meyxananı həyəcanlandım, deyə bilmədim. Belə risk oldu, sözlər yadımdan çıxdı, amma indi təbim gəlib deyəcəm. Telefonumuz mobilnidir, əsası səsdir qardaşım. Susanda nə oldu bilginən, danışsan yesdi qardaşım. Bu qızı da heç başa düşmək olmur, gəh Avropada danışır, gəh meyxana oxuyur. Vay, vay. İdmançı dostların çoxdur, yoxsa ki normal həyatdan qonşun, uşaqlıqdan, baxçadan, nə bilim, bir baxçaya geçmişsiniz və yaxud nə bilim, bir məktəbdə oxumuşsunuz. Daha çox nəyə meyillisiniz, uşaqlıq dostlarına, yoxsa idmançı dostlarına, yoxsa? Yoxsa, demək olar ki, tanışlar boldu. O heç. Yoldaşlar da boldu. Hə, o heç. Amma dost tam başqa şeydir. Dost barədə biraz yaralıyam, çünki qısa bir söz demək istəyirəm. Mən elədiyim dostluğu, bunu yəni, özümə arxayn olaraq deyirəm. Mən elədiyim dostluğu, heç bir dostum mənə qarşı onu verə bilməz. Niyə görə bunu deyirəm və verə bilməyib? Çünki mənim öz dostlarım bu sözü deyir. Sən elədiyin dostluğu biz sizinlə eləyə bilmirik. Onu rədə, nə bilim, dost olmaq üçün birinci həyatda qardaş olmaq lazım. Hə, dostluqda deyə bilərəm ki, Rafael çox yaxşı dostdur. Çünki verişdə də qeyd etdiyim kimi bizim ortaq dostumuz var, Şahin Atamov. Və elə Rafaeli mən daha çox Şahindən tanıyıram. Həqiqətən də belə qəribə dostluqları var. Yəni ki, bu adi dostluq deyil, qardaşlıqdan da böyük olan bir şeydir. Şahin özü də elədi, Rafael də elədi. Yaxşı ki, elə tapıblar bir-birini. Çox da oxşuyurlar. Pis dost deyiləm. Qoy özünü tərifləyim. Az tərifləmədi Zaha özünüzü. Ya, tərifləmədim. Siz zaman yedim, hara tərifləmədim. Və yavaş-yavaş verilişimizin sonuna gəlib çatırıq. Bizim də belə ənənəvi sual var ki, biz onu bütün qonaqlarımıza veririk. Nədir sizin uğursuzluğunuz, 5-ci elementiniz? Mənim 5-ci elementim, mən belə dəyərləndirərdim. Ola bilə uzun olsun. İlk növbədə sadəliyim. İkinci növbədə özümə inamım. Bu artıq 6-cı yerimdə oldu. 6-cı dəndə bir dənə götürəndə Allaha çox inanıram və həmişə istəmişəm Allah Taala verir mənə. Özümə çox inanıram və sadəliyim. Bu qədər. Sizə çox sağ ol deyirəm ki, doğrudan da bugünkü gün çox gözəl gün oldu. Dünya çempionatından qayıdandan sonra ən şux, necə deyirlər, gözəl günüm oldu. Allah sizi var eləsin. Sizə də işimizdə uğurlar, gözəl qonaqlarınız olsun, gözəl verilişləriniz olsun. Təşəkkür edirik. Elə bu sadəliyi gözəlləşdirmək üçün 5-ci elementdən... Özünüzü hava yadalarında hiss edə bilərsiniz. Hədiyə hazırlamışıq. Amma ilk növbədə bir dənə sən istəyə saxla. Bunu da fanfar ver burada. Bam bararam, bararam. Deməli, əsl necə idmançıya layiq bu belə. Və bu da 5-ci elementdən belə gül medal. Sağ olun. Belə. Bir də onu əlavə eləmək istəyirəm. Buyurun. Allah sizdən razı olsun ki, dəvət elədiniz. Biz kimi idmançıları işıqlandırırsınız. Allah razı olsun. Mirin Sağlamlıq və Gözəlliyi Mərkəzindən sağ olun. Sizə çox gözəl bir hədiyəmiz var. Sağ olun, siz də gedib orada. Allah razı olsun. Bunu niyə görə çıxartmıram? Çünki heç mən dünya çempion olub aeroportdan düşəndə mənə belə qarşılamamışdılar. Hə, sağ olun. Allah razı olsun. Rafael, təşəkkür edirik bizim verilişimizin qonağı oldunuz. Sadəcə Hüsniyə biraz narahat olur həmişə biz qonaqlarımıza hədiyə nəsə eləyəndə ki, birdən nəsə onların xoşuna gəlmir, birdən onlar üzərində... Əsas odur ki, siz
Vnimaniya, diqqət bəsdir mənim üçün. Söhbət sasikada deyil, vnimaniya da. Sağ ol, dedim mənə. Bu məqamda isə bir daha Rafaelə təşəkkürümüzü bildiririk və onu növbəti qalibiyyəti ilə təbrik edib keçirik təşəkkür blokuna, amma unutmayın, dərhal sonra qayıdırıq studiya, çünki hələ maraqlı söhbətlərimiz burada Rafaelsiz bizlə olacaq, Rafaelin isə bizsiz olacaq. Və gəldik, çatdıq verilişimizin demək olar ki, ən maraqlı hissəsinə, çünki burada biz öz fikirlərimizi bildiririk. Mən deyərdim ki, bugünkü verilişdəki qonağımız wow biriydi də. Yəni, tarix yazmış bir insan bizim qabağımızda oturmuşdu və biz onunla necə qəşən bir söhbət elədi, belə ləzzət elədi. Məncə, izləyicilər də çox böyük zövq aldı və Rafael Ağayevin tanımadıqları tərəflərini də bizim veriliş sayəsində tanımış oldular. Deyirəm, ağac bar verəndə budaqlarını aşağı əyər, məncə elə bax, Rafael üçün deyilib. Dünyada nömrə bir olasan, yəni qara brilliant adına layiq görüləsən və bu qədər sadə, təvazökər, yəni kim deyərdi ki, mən məsəl üçün qorxuram, indi başqa bir şey deyərdi, nə bilim, hürən itdən, yoxsa qapan itdən qorxuram, yəni çox şirindir də onu demək idi, elementar olaraq. Amma indi bu verişimizin qonağı idi, özünü sadə göstərməli idi, nə bilirsən əslində o qədər də təvazökərdimi, sadədimi? Niyə axı sən insan sərrafısan, tutmadın. Yox, tutmadım deyəndə ki, indi insanlar deyir ki, özündən razıdır, nəsə belə danışırlar da, özü də etiraf etdi ki, mənim haqqımda elə deyilər, hər halda olmasa üstü çıxmaz, deyilmi? Yox, Rana, biraz razı deyirəm, çünki bu müddət ərzində yetərli qədər insanı hər tərəfdən tanımaq olur. Nə qədər olub, gəliblər qonaqlar, yəni kimin üçünsə demiş ki, səmmidir, kimin üçünsə az səmmidir, kimsə biraz... Necədir? Amma ki, burada... Biz niyə mənim burada hakimi bənzədir? Gəx sənə baxır, gəx mənə baxır, gəx sənə baxır, gəx mənə baxır. Bilməm, nə baş verirsin, niyə, nə olub? Niyə belə həyəcanlısan? Həyəcanlıyam. O qədər həyəcanlıyam ki, sualına cavab verə bilməyəcəm. Sən nə deyə bilərsən qonaq haqqında? Dedim də bütün verilişi danışırdım. Sən deyirsən ki, qonağımız özündən razıdır. Heç də özündən razı elə, nə olsun ki, cəmaat... Bəlkə bizim haqqımızda da deyir ki, özündən razıdır. Taxtını gəl öldürmək. Mənim haqqımda da deyirlər ki, özündən razıdır. Amma tanıyandan sonra görürlər ki, yox. Yox, sənin özündən razı deyilsən, Faris. Yox, ya bu... Faris, sən özündən razısan da. Sənə elə gəlir ki, səndən o yana yox deyə. Xeyr, mən belə fikirləşmirəm. Amma uşaqlar fakt-fakt olaraq gəlir. Bugünkü qonağımızın bəlkə nə qədər önəmli biri olduğunu hələ bu saniyələrdə o qədər dərk eləmirik. Amma doğrudan da, yəni bilirəm ki, hamımız əslində bunu dərk eləyirik. Doğrudan da böyük adamdır. Yəni bu insan artıq tarixə 31 yaşında yazılıb da. Yəni bu insan bundan sonra otursa heç bir işlə də məşğul olmasa o dünyanın dörd bir tərəfində lazımlı və vacib bir insandır və o bizim azərbaycanlımızdır. Bəli, hər zaman bayrağımız yüksəklərdə dalğalansın və bu cür idmançılarımız getsinlər xarici ölkələrdə, böyük arenalarda qələbə çalsınlar və bizi sevindirsinlər, biz də izləyə onları fəxr edək. Fəxr edək və bu fəxr hissləri ilə hörmətli tamaşaçılar sizinlə vidalaşırıq növbəti həftəyə qədər. Sağ olun, Nirrin Sağlamlıq və Gözəllik Mərkəzinin baş sponsorluğu ilə, eləcə də Art Construction sponsorluğu ilə 5-ci elementə baxırdınız. Mənim Azərbaycanım. Manızdır ki, manızdır. Şərətim, şanım. Veliş haqqında fikirlərim çox gözəldir, əhval ruhiyyə. Yüksək səviyyədədir. Sözünüzü bilirdim, çox baxmışam maraqlı verilişdə, amma bu dərəcədə özümə xoş olacağını bilmirdim. İndi bilmirəm, bizim yoldaşların xoşuna gəldi ya yox, bilirəm, məncə qarşılıqlı oldu, çox gözəl səmimi söhbət oldu və daha da yaxından bir-birimizi tanıdıq. Fürsətdən istifadə edib sizin bütün rəhbərliyə və sizə və bütün dostlara çox sağ ol, deyirəm ki, çağırdınız. Necə deyələr, işıqlandırdınız. Biz necə ki, dünya arenasında bayrağımızı işıqlandırdınız. Siz də biz idmançıları sahib seçib çağırırsınız və düşünürəm ki, bu bizim axırıncı görüşümüz deyil. Bizim qələbələrimiz olanda artıq bu verilişdə olacaq və uğurlar arzu edirəm. Çox sağ olun.